Bugün ben müzeffer ordumuzun Ali Başkomandanı kimi Hadrut kəsəbəsində milli bayrağımızı kaldırdım. Bu bayrak burada əbədi dalgalanacak. Biz Azərbaycanlılar öz dədə-baba torpaqlarında bundan sonra əbədi yaşayacak. Bütün dağılmış şəhərləri, kətləri yeniden quracaq. Həyat qayıdacaq, insanlar qayıdacaq. Və biz bütün dünyaya bir daha xalqımızın büyüklüğünü göstərəcək. Hocaman bizimdir. Qarabağ Azərbaycan. Bu bina keçmiş Hadrut rayonunun rayon parti komitəsinin binasıdır. Qanunsuz rejim burada özləri üçün administrasiya yaradmışdır. Azərbaycan vəsaiti hesabına tikilmişdir bu bina və bu gün də qaytarmışıq. Hadrut bizimdir. Bura qədim Alban məbədidir, Alban kilisəsidir. Hünərli kəndində yerləşir. Ermənilər bu kilsəni də erməniləşdirmək istəmişdilər. Burada da erməni dilində yazılar yazmışlar. Ancaq buna nail ola bilməmişlər. İndi əgər bu erməni kilsəsi olsaydı, belə vəziyyətdə bunu qoyardılar mı? Tölyə oxşayır. Elbəttə ki, tölədir, zibilxanadır. Bu bizim qədim tarixi abidəmizdir. Bizim ucu qardaşlarımızın məbədidir. Onlar bura da gələcək. Erməni kilsəsi olsaydı, bunu təmir elətdilərdi. Sonra da bəziləri bizə irad tuturlar ki, xristiyan abidələrinə biz yaxşı baxmırıq. Və ermənilər bunu bugünə salıblar. İndi gəlsinlər, baxsınlar, Azərbaycanın müxtəlif yerlərində xristiyan abidələri necə qorunur. Və bu qədim Alban kilsəsini görərlər bir müddətdən sonra biz necə təmir edəcək? Bu daşlar hamısı saxtadır. Saxtadır bu, saxta. Erməni saxtakarlığıdır bu. İçəridə də gəlin bura. Əgər bu erməni kilsəsi olsaydı, bunu yazardı İqor, aşa. Ermənilərin dağıtıqları Uf kəndinin məktəbi önünə günə qoyub. Sonra da deyirlər ki, Tuh kəndi erməni kəndi. Erməni kəndi olsaydı bunu dağıdardı. Bura qədim Azərbaycan torpağıdır. Tuh kəndi həmişə Azərbaycan kəndi olur. Bundan sonra da olacaq. Azıq mağarasının girişindəyik. Təxminən 800 pillə qalxmışıq. Yaxşı idman eləmişik. Öz fiziki formamızı göstərmişik. İndi də girəcəyik Azıq mağarasının içinə. Bu mağaranı Azərbaycanlı alim, arxeoloq Məmmədəli Hüseynov 1960-cı ildə aşkar etmişdir. Və ondan sonra burada tədqiqatlar aparılmışdır. Bu dünyanın ən qədim insanın yaşayış yerlərindən biridir. Azərbaycan tarixinə məxsusdur, bizim tarixi sərvətimizdir. Ermənistan qanunsuz olaraq bu mağarada işlər aparmışdır. Qanunsuz olaraq xaricdən alimlər gətirdirmişdir. Onlar bu mağaraya, bizim tarixi irsimizə böyük ziyan vurmuşdular. Bu ziyan hamısını da onlar ödəyəcəklər, onları məcbur edəcək. Qarabağ Azərbaycandır! Vaqifin məqbərəsinə yaxınlaşırıq. Artıq
işlere start verilip Ulayhani Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna as olan zövqlə Mehriban xanımın rəhbərliyi ilə. Bu şəkilləri mən arxivdən tapmışdım. Vagif Poeziya günləri keçirilir. 1982-ci ilin yay ayında. Məqbərənin önündə, ulu öndə Heydər Əliyev. İnsanlar da bak burada iştirak edirlər bu tədbirdə. Vagifin deməli təsviri bak bu divarda olmuşdur. Mənfur düşmən bunu da söktü. Bu mərməri də söktü. Bu da cidir düzündür. Vagifin büstü Ulu Öndər'də. Ona bakır. Bu büstü de bərpa edəcək. Şuşanı quran, Şuşanı salan Pənah Alixan özü üçün burada saray tikdirib. Şimdi görün ermənilər nə günə salıblar bu sarayı. İşğal dövründə oteli də demək olar ki, dağıdırlar. Cəmi bir mərtəbə burada işləyib. O pis vəziyyətdə idi. İndi qısa müddət ərzində bu showroom kimi hazırlanıb. Bütün otelin otaqları bu stildə olacaq. Qarabağ otelində gedən yenidən qurma işləri ilə tanış oldu. Mənfur düşmən bunun adını dəyişdirib Şuşi Palas qoyub. Şuşi. Şuşa adlı bir şehir yoktu hiç olmayıp ve hiç vakit olmayacak. Demişim ki Şuşa neydi Azerbaycan'ın? Dünyanın en güzel şehirlerinin birine çevrilecek. Ve buna nail olacak. 100%. Şuşadan ayrılırıq, yenə də ayrılmaq istəmirik. Şuşa insanı özünə o qədər cəlb edir ki, bura gələn insan buradan qayıtmaq istəmir, getmək istəmir. Əziz bacılar və qardaşlar, mən sizin hamınızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Bu il Novruz bayramını biz Şuşada, Cıdır düzündə qeyd edirik.
Bu tarihi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bu gün gəldi. Şuşada olarkən Azərbaycan xalqının böyüklüyünü insan bir daha dərk edir. Biz məğlubiyyətlə, birinci Qarabağ müharibəsindəki məğlubiyyətlə barışmadıq. Biz hətta o satqınlığı edən, o xəyanəti edən Axıçı Musavat cütlüyünün mənfur liderlərinə onlara layiq olan cəzasını verməmişdir. Halbuki onlar istənilən cəzaya layiqdir. Biz bu vəziyyətlə barışmadıq və mən deyirdim dəfələrlə, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı. Və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlığı göstərib. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni, nəticələrini şərtləndirdi. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.